Qantarla müsbət 32, müsbət 34, gecə isə müsbət 21, müsbət 22. Ay kişi, olmaz da. Açarın özü olmazsa onun kopyasını çıxartmaq olmaz. Açarlar uzaqda deyil. Amma dərindədir. Ay kişi, sən acı qalmaqla güya tapılacaq açarı. İndi nə qayrıq, özümüzü öldürə, itif itif dən, ha? Hiç tam yoxdur. Biz yeməyinizi yiyin. Mən eləməmişəm.